Salam əziz və sevimli izləyicilər. Biz şərh bölmələrində bir çox xahişləri nəzərə alaraq 100 manata, 100 manata telefon hal-hazırda satırıq. Satışda 100 manata telefon var. Telefon üstündə nə veririk? Karapkasını veririk, sənət sənətlərini veririk, adaptörünü veririk, kablosunu veririk, naşınkini veririk, 128 yaddaş veririk. Sonra kamerasını veririk, TikTok, Instagram, Facebook, dişlərimlə sevişmə. Instagram və bir çox sosial şəbəkələr də veririk. İçində Play Store da var. Yəni hər bir şey verir. Görüşmək olar telefonla? Bəli, bəli. Bir çox müştərilərimiz də hal-hazırda bu telefonların sayəsində görüşürlər. İndi hal-hazırda fəaliyyətlədirlər. Bir neçə müştərilərimiz də hazırda bu telefonu alandan sonra nə qədər görüşlər qəbul edəcəklər. Öpürəm var oğlan, 100 manat üstündə hər bir şey əliyyət.